Salam, hər vaxtınız xeyirli olsun dəyərli izləyicilərimiz. Bugün sizə təqdim edəcəyimiz mənzil Memar Əcəm metrosunun 100 metr məsafəsində yerləşir. Mənzil 12 mərtəbəli yeni tikili binanın 4-cü mərtəbəsindədir. Qanuni 4 otaqdan ibarətdir. Ümumi sahəsi 175 kvadrat metrdir. Yeni təmirdən çıxıb, təmirdən sonra yaşayış olunur. Biz hal-hazırda mənzilin qonaq otaq hissəsindəyik. Qonaq otağının təxmini 35 kvadrat metrə yaxın sahəsi var. Eyvana çıxışı var, genişdir. Bura mənzilə əsas yataq otaqlarından biridir. Təxmini 25 kvadrat metrə yaxın sahəsi var. Bura isə mənzilin ikinci əsas yataq otağıdır. Bu yataq otağından eyvana çıxış var. Bura isə mənzilin sonuncu yataq otağıdır. Digərlərindən nisbətən kiçikdir, yəni uşaqlar üçün nəzərdə tutulmuşdur. Bura isə mənzilin mətbəx hissəsidir. Xanımların ən çox sevdiyi hissədir. Mətbəx mebeli quraşdırılıb, qaz plitəsi quraşdırılmışdır. Mətbəxdən eyvana çıxış var. Eyvanda kombi sistemi, qaz sayğacı quraşdırılmışdır. Mənzilin ümumi isə bir sanitar qovşağı və bir sanuzeli var. Əlavə olaraq çamaşırxanası da var. Yəni paltar yuyanı quraşdırmaq üçün. Bura mənzil. Bura isə sanitar. Gördüyünüz kimi mənzilin pol hissəsi yetəri qədər genişdir. Mənzil yerçəkən proyektə malikdir. Qazı, su, işığı daimidir. Sanitar qovşağı və sanuzel isti poldan ibarətdir. Mənzilin start qiyməti 270 min manatdır. Sənədi isə müqavilədə yaxın zamanda binaya xüsusilə veriləcək. Real alıcı olduqda istənilən zaman mənzilə baxıb keçmək mümkündür. Qeyd olunan nömrə ilə əlaqə saxlamanız yetərlidir. Təbii ki, real alıcı olduqda qiymətdə endirim mümkündür. İndi isə mən sizinlə sağ olasam. Ətraflı məlumatını dediyim ki, qeyd olunan nömrə ilə əlaqə saxlayın. Sağ olun.